Uzun sözün kısası, Canıp bölgesinden bir nəfər, adını zada demirəm, yəni bilərsiniz. Onu mən bütün telefon, hər şeyim, yəni Almanya dövlət tərəfindən izlənilir, lazım olan tədbir görülür. Bunu qoyaq bir qırağa. Mənə bir nəfər hədə qorxu gəldi. Axırda dedi ki, Ramazan Yamandan soruş, o deyəcək. Düzdür, Ramazan Yaman mənə bəzi şeylər dedi. Amma uzun sözün kısası nə dedi? Mənim xəbərim var, qismən. Efirdə də demirəm onu. Uzun sözün kısası, çox dərin, güclü bir adamdır. Mənə elə şeylər danışdı, mən dəhşətə gəldim. Başım partiyi xarab olur. Deməli, adam dedi ki, o adam tanıyıram, obşum, o cənub zonasından olan adamı. Nədir, nədir, öl, hər şey ortadadır. Ramazan Yamanla burada sözün çəpləşdi, bundan qabaq, efirdən qabaq çəpləşmişdi. Bir-birinizə səs attıq ki, düz hərəkət deyil bu belə. Ramazan Yaman sırası həmən oğlana attı. Həmən oğlana. O oğlana, o da götürdü ki, mənə attı ki, Qabil, bax bu nə hərəkətdir, bizə qarşı mı eləyibsən, yoxsa montajdır mı? Pis kriminal adam olsun, yaxşı kriminal adam olsun. Ramazan Yaman, yenə deyirəm, köhnə killer olubdu, yəni killer bu Əli Nağıyevin adamlarından olubdu. Kimlərsə öldürmək, kimlərsə döymək, belə adam. Bir dənə video tapdı, hansısa montaj edilmiş videonu, sırası attı o kriminal adama. O kriminal adam da mənə attı ki, bu montajdır. Bax da video budur da, baba budur bax. Al, bax. Baxın. Qabil, son zamanlar sən niyə bu, son zamanlar Qabil, sən niyə görə, bu, yəni bu yeraltı dünyası deyək. Canım deyək. Fikirlər ha, Astara sözü yazılıbdır burada. Astara sözü yazılıbdır. Bak görürsünüz mü? Astara və qardaşlar. Hamısı da silahlı. Adamın adı bəlli, özü bəlli, nömrəsi bəlli, birbaşa yaşayış nöqtəsi bəlli. Adamı. Almanya özü mənə deyir, bəlli. Bax fikir ver, na, bu elə belə bir kadr deyil. Bunun hər cümləsi bir tərəfdən götürülmə kadrdır. Bunun heç olmasa bu video 3-4 yayımından götürülmə videodur. Hər sıradan bir adam saatlarla izləyib bu kəlmələri oradan çıxarıb montaj eləyənməz. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə dostlar. Stop, bir dəqiqə. Oğlum. Cənub zonasından olan, Türkiyədə olan o kriminal adam. Görürsünüz mü? Kimlərin adamıdır? Burada bax, mənə gör nətər Ramazan Yaman təhdid elətdirir, baxın, baxın ha, baxın ha. Gör məni kimlə əlaqələndirirlər, kritik sual. Yadınızda da bir də bundan nətəri söyüşdük, bir-birimizi qırdıq. Bir cəhə mənə adam atıb ki, bu adam səni öldürməyə göndərlər, hə, bir dəfə adam atıbdır. Mən də, mənə materiya gəlir polislər deyə aydın məsələ. Yəni, sadəcə olaraq, yalandan etmək lazım deyil, axı sabahızı fikirləşir, xayiş eləyirəm, istəmirəm düşmənimin də başından bir tükəsik olsun. Vallah deyirəm. Səs attı. Səni, baba, həmən adamdır, ha, həmən adamdır, baxın ha. Burası mənim ixtiyarım yoxdur bunları verməyə, polis mənə qadağan eləyib. Ramazan Yaman, həmən o, üzr istəyəm, başqa söhbət eləyəm, bax. Budur, bax, biz sənə normal formatda dedik. Sən normal formatda danışmadın amma inşallah söhbət edəcəyik səninlə. Baxın, gör nə deyir, nə yazıram, bax bax buna. Baba, öz profil şəkilinə baxın. Profil şəkilinə baxın, ölüm mələyi. Bunları istəmirəm, heç kimsə görsün. İstəmirəm. Profil şəkilinə baxın. Profil şəkilinə baxın. Görürsün. İndi də ona baxın ha. Nömrə göstərməyim, ixtiyarım yoxdur. Deməli, baxın ha, burada deyirəm ki, ay kişi, mənə deyir ki, Ramazan Yamanla əlaqə saxla, o bizi kim olduğumuzu bilir. Göstərəcəyəm. Ramazan Yamanla, onun da Ramazan daxırı 01, bax, Ramazan Yamanla əlaqə saxla, o bilir. Sən, bax, məni bu efirdə birbaşa xalqın önündə təhdid elətdirdin. Adam məni təhdid eləyir rəsmən, ölümlə təhdid eləyir.
Adam deyir Ramazan Yamanla danış. Ramazan Yaman da deyir yaxşı oğlandı. Belə deyilə danırdı, bəridi. Nömrəsini atıram. Bey, əlimdə fakt sübut hamısı əlimdədir. Yəni lazım olan yerdədir. Sadəcə sizə də ata bilərəm. Yəni dediyim sözlərin təsdiqini. Deməli bir nəfər məni təhdid eləyir. Bir nəfər. Yalandan üzümə durur ki, sən Astara adı çəkmisən, orada belə yalandan. Və sonradan deyirəm kimsən ora bura anırı bəri biraz da deyir ki nə bilim hələ biraz sənin adresini bilirəm biləyəm biləyəm. Yalan deyirəm kimsən nə ki sən yalan deyirsən deyir məni Ramazan Yaman tanıyır nömrəsini deyir mən deyir tanımırım nə nömrəsini atır mənə. Özən deyirəm Ramazan Yaman deyir yaxşı oğlandı. O... Ramazan Yamandan gedir. Bildim Ramazan Yaman neyini yiyib ki? Deyirəm mənim efirimə çıx bulaq. Çıxmırsan Qənimət bəydə, haradasa danışmırsan, niyə deməmirsən və yaxud niyə çıxıb orada demirsən? Axı vəziyyət deyirəm kritikdir. Axı vəziyyət kritikdir, mən bilirəm də mən yenidən hansı hərəkətlər eləyirlər, hansı indi mən burada demək istəmirəm efirdəyəm. Onu da deyim ki, onu da deyim efirdəyəm. Bəli, bəli. Vurmaq istəyirlər, öldürmək demirəm, vurmaq istəyirlər. Aha. Valla mən belə bir Nisəlüstü örgənim deyirlər Fransa yaxın qoymayıb, harsa başqa ölkəyə gedir, heç yerini də bilmirəm. Bildim, indi efirə qoşuldu, zəng elədi, bax burada efirə qoşuldu. Adı boy verdi, bir cümlə deyirdi, adı boy verdi. Güya kriminal aləmi söymüşəm, bu astaralı kriminala. Və o da mənə atdı ki, bax bir söhbət eləyər ya, sən adam kim başa düşmədin. Belə buradan o nəticəyə gəlmək olar ki, belə çıxır ki, Ramazan elə sırası yüklədi montaj olan videomu. Belə çıxır ki, Ramazan atdı o kriminala. Belə çıxır ki, o kriminal məni hədələdi. Kriminal təzdən məni ölümlə hədələyir. Vallahi bilmirəm. Hər şeyi sizə atacam, Qənimət bəy. Hər şeyi sizə atacam. Lazım olan qurumlar da qoy məşğul olar inşallah. Heç nə, canın sağlığı, nə bir. Abi yox, ey söhbət ölümdən qorxmaqdan getmir, qorxub eləmir. Ya Allah'a and olsun. Bu şey bezmişəm canımdan. Allah'a kəhək ölmək istəyirəm bu şey. Onun təbii səhəri yox, bu mən bir kriminal olasan. Kriminal olasan, ha. Adını demirəm özüm burada, Ramazan sizə deyər. Sən mənim astara adı çəkib işarə vermirsən ki, işarə, sənin videomu mənə atıblar. İşarə vermirsən, səndən danışacağım. Adama deyərlərə. Bak o videonu çıxart, qoy görüm ortaya. Mən harda astar adı çəkmişəm. Qabil, Azərbaycanlı kriminal avtoritetlər söyledi. Azərbaycan avtoritetlər Qabilin başına 100 min qoydu. 100 min qoydu. Bak, mənim hətta kriminalları söymüşəm deyə məni öldürüb kriminalların üzərinə salmağı astar adı çəkərək işarə vurmuşsan ki, məndən danışacaqsan. Ay qardaş. Astara adı çəkərək, hansısa bir astaradan heç kriminal avtoritet, mən belə bir ad çəkmişəm mi? At mənə, görüm harada demişəm. Qəsdən ha, konflikt yaradırlar Zəki bəy. Görürsünüzmü, yəni hər şeyi ortaya necə qoyuram? Necə incəliyə qədər qoyuram? Adamlar mənim üzümə dirənirsən, Vüsaldan kankasam, Vüsal tanıyam. Mən Vüsal tanıyıram, kritidir yoxsa nə titidir, o Vüsal kimdir, heç mən tanımıram. Bir dəfə də yadırdadım, o Vüsal deyəsən burada söymüşdüm də mən bir dəfə. Mən boynuma qoyular sən Vüsaldan elə qoyarsın. Mən boynuma qoyular sən Astarada danışmışsan, bizə işarə vurmuşsan, elə videolar atıblar mənə. At bir dənə mənə ki, Astaradan kriminal sözü deyib Qabi. Dəyərli soydaşlarım. Hə, indi bu adam çıxartdı bu videonu mənə atdı ki, bax bu adamı biz nakazat eləyirik, bax bu adamı. Həmən o kriminal adam bu videonu atdı ki, bax bunu biz nakazat eləyirik, bax. Yəni, adam öldürməyib, yox, görmə ad yazıb. Al bax, istəsəm idim öldürərdim. Əlimdə fürsət olub etməmişəm, çox olub belə şeylər. Döyürsünüz və deyirsiniz, istəsəm öldürərdim. İstəsəm öldürərdim, öldürməmişəm, öldürmədim deyirsən. Alman polisinin, Almanya devlətinin qorumaq üçün ayırdığı yeganə adam Qabilimi öldürmək istəyirsən. And olsun Allah buna bax. Buna bax. Dəyələmədən, buna bax, buna bax, kişə, buna bax, buna bax, aya. Bunların, deyir, adam öldürməmişəm, bax burada döyürəm, istəsəm öldürərdim. Buna niyə belə eləyirlər? Buna, siz Allah buna baxın, aya.
Buna bak ya, baya boy boy boy. Deməli, mən sənin ölkəvin Azərbaycanın ən gənc avtoritetiyəm. Bütün hamı təsdiqləyir bunu. Sən hələ yatmısan. Adam dayanmadan zəng edir. Bu da var, yenə də zəng edir. Baba, yenə də zəng edir. Görürsün? Yenə də zəng edir. Burada göstərirlər nömrənin. 6412. Adam dayanmadan zəng edir. İstəyir ki, efirdə mübahisə olsun. Qabil ikicə kəlmə artıq əksik desin. Bu da nə söyüş qabili, ay bu oğlana söydü, bu oğlana söyüb deyə bu oğlanı da öldürüb. İndi fikir verin ha. Bu adam elə bilir ki, Almanya istihbaratı bundan maraqlanmayacaq Türkiyədə. Bu elə bilir ha. Bu deşifre oldusa elə bunu İlham Əliyev özü öldürəcək. Mən hər şeydən əsvəl, hər şeydən qabaq mənə girən pazı, bizə girən pazı kim əmrindən kim soxuqdu?